Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ARB televiziyasında yayımlanan Səni Axtarıram verilişinin aparıcısı Xoşqədəm Hidayət qızı Fövqəladə Hallar Nazirliyi Kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupunu tənqid edib. Son xəbər az xəbər verir ki, 2013-cü il təvəllüdlü Xan Kişiyev Rasim Vasif oğlunun axtarışı 29 gündür ki davam edir. Xoşqədəm Hidayət qızı bildirib ki, 3-5 işçinin xəstələnməsinə görə axtarış dayandırılıb. Necə ola bilər ki, 3-5 nəfərin xəstələndiyinə görə axtarış dayansın? O boyda qurumda axtarış davam etdirmək üçün başqa əməkdaş yoxdurmu?